Salamu aleikum, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. 4 otaqlı mənzil axtaranların nəzərinə yeni təmirdən çıxmış, ümumi sahəsi 215 kvadrat olan mənzil təqdim eləyəcəm. Bura mənzilimizin qonaq otağıdır. Zəhmət olmasa keçin qonaq otağına. Qonaq otağında yer bambuk parketdən istifadə olunub. Mənzilin ümumi hündürlüyü 3.50-yə yaxındır. Binanı haqqında mən sizə məlumat verim. Erpalas yaşayış kompleksi Xətai rayonunda yerləşir. Sevgi parkı ilə üzbəyis dəniz mənzərəli bir mənzildir, tam yer çəkən proyektdir. Qonaq otağının təxminən sahəsi 40 kvadratə yaxındır. Pərdələr, lüstrlər asılıb qiymətə daxildir və bütün otaqlarda konsevər üçün yer nəzərdə tutulub. Qarşı tərəf pəncərələr isə vitraj pəncərələrdir. Baxışların göstərim sizə. Bir tərəf baxır Bakı əyləncə mərkəzinə. Zəhmət olmasa baxın. Bir tərəfi isə həm şəhərə, həm dənizə mənzərəsi var, göstərəcəm oranı da sizə. Mənzilin kupçası var, istilik sistemi kombidir. Təmir çox keyfiyyətli və bahalı olub. Mən sizə bir-bir lüstraların, qapıların, elektrik, santexnik materialların sahib qiymətlərini demək istəmirəm. Sadəcə olaraq deyim ki, bu elektrik avadanlıqları hamısı Cevis firmasına dır və bütün otaqlarda gördüyünüz bu sistem, kombi sistemi, kollektor sisteminə otaqdan bir başa Bu bütün otaqlarda quraşdırılıb, nəzarət eləyə bilərsiniz. Yəni temperatura otaqdan oturaraq nəzarət edə bilərsiniz. Qapıların hündürlüklərinə fikir verin, zəhmət olmasa, 2.80-a yaxındır. Gəlin keçək mənzilin koridor hissəsinə. Əsas koridor hissəsi və hamam otaqları granit mərmərlə istifarlandı. Mənzilin əsas giriş qapısı bu hissədəndir və yerləşmə mərtəbəsi isə 21 mərtəbəli binanın 17-ci mərtəbəsində. Girişdə isə şkaf yığıblar Üç qapılı şkafdır, bir bir-birini göstərməzsə bütün hissələrindən istifadə edə bilərsiniz. Bu qayda da. Burada asmaq üçün də yerləri var. Əyləşib ayaqqablarınızı da rahat geymək üçün şərait yaradılıb. Gələn mən sizə digər otaqları göstərim. Mənzildə ümumilikdə 2 hamam otağı var. Biri düşür mərkəzə, koridor hissəyə, biri isə yataq otağındadır. Hamam otaqlarında da istifadə olunan aksesuarlar hamısı brend aksesuarlardır, keyfiyyətli, dözümlüdür. Gəl mən sizi mətbəxlə tanış eləyim. Buyurun, zəhmət olmasa. Bura mənzilimizin mətbəxidir, geniş, rahat. Mətbəxdə də yerdə granit mərmərdən istifadə olunub, keyfiyyətli materialdan mətbəx mebeli yığılıb. Bu qaydada bu da şkafları, rəfləri, bütün avadanlıq, elektronika üçün artıq yer nəzərdə tutulub. Soyuducu iki qapılı üçün paltaryuyan, qabıuyan hamısının yeri nəzərə alınıb. Və mətbəxdən də balkona çıxışı var. Balkonda olan hissədə kombi sistemi, kollektor sistemi yığılıb. Gördüyünüz bu sistem mətbəxdə də quraşdırılıb. Bu kabel isə damofon üçün nəzərdə tutulub, inşallah onu ev sahibi yaxın zamanda quraşdıracaq. Gəlin mən sizə digər otaqları göstərim. Hətta gördünüz kimi koridor hissədə də kondisioner üçün yer qoyulub. Bu hissədə mənzilin 3 yataq otağı yerləşir. Gəlin birinci valideynlər üçün olan böyük yataq otağını göstərim. Qonaq otağında olduğu kimi yataq otaqlarında da Parketdən istifadə olunub, pərdələr, люстраlar asılıb. Yataq otağının özündə hamam otağı da var. Təəllüzlə izləyicilər, mənzil çox keyfiyyətli təmir olunub. Bu hissələrə sadəcə baxın. Bax, bu hissələrdə mərmər işləmələridir. Bunlar hamısı e, əsas önəmli vacib olan şərtlərdəndir ki, evin də qiyməti ona görə dəyişir. Yəni təmirə görə özünüz bilirsiniz ki, qiymət çox dəyişir. Gəlin keçək mən sizə digər otaqları göstərim. Bu rəmanzilimizin ikinci yataq otağıdır. Üç yataq otağı üçü də geniş, rahatdır, kvadratnıdır. Bu yataq otağından da balkona çıxışı var və mərkəzdə olan, orta hissədə olan yataq otağından da həmin balkonu mən sizə növbəti otaqdan göstərəcəm. Gəlin sonuncu yataq otağını da göstərəm. Bura mənzilimizin sonuncu yataq otağıdır. Yataq otaqlarında da eyni qaydada vitraj pəncərələrdir bu qaydada. Şəhərə və dənizə mənzərəsi var. Sizin tam sol tərəfinizdə dənizdir, buradan isə şəhərə möhtəşəm mənzərə. Gəldik mənzilin qiymətinə. Mənzilin qiyməti 550 min manat, start qiyməti inşallah. Real müştəri olsa ev sahibidir. Mənzilə baxdıqdan sonra oturub qiymət barəsində danışarıq. Hər kim alsın Allah xeyrin versin, evi olmayan hər kəsə də Allah ev nəsib eləsin. Sağ olun, var olun.